Faktör 8. Sinar müəllifləri Fəyyaz Musavi, Sina Səid Vəziri, Mehrdad Niknam. Rol ifa edənlər Sitarə İskəndəri, Pejman Bazağı, حسن جوهرچی، لادن تباتبایی، کوروش سلیمانی، امیر کاوه آهنجان، فریبا نادری، هومن برقنورد، بهزاد خداویسی و قطب‌الدین صادقی، ایرج راد، ناصر ممدو اشراجیله. سس اپراتوری سعید حمیدی شفیق. بو تلسریال 1390 گنش ایلی و 2011 میلادی ایلنده تبریزین شفیق کینو شرکتنده دوبلاج اولنده. دوبلاج مدیری نادر حمیدی شفیق، موسیقی سید بهنام ابتهی، مونتاژ مهدی جودی، پرودوسر رضا جودی، رژیسور رضا کریمی. سلام آتا. سلام. ماید هردادر. اتاقندادر. Bax, Maida, nəhayət istəyirsən, nəyə iş görürsən? Cəlahir Zərərziyanın məndən istəyir. Bu şərəkdə məni tək başıma buraxmamalısan. Hələ başlanmayan proyektin ki, xəsarət olmaz. Hələ xəsarət də istəsən, nazirlik verməlidir. Bura kimi də behtarı çox xərcləyib. Adam işə götürüb, təçhizat alıb, təbliğat işləri həyata keçirib. Bunlardakı nazirlik söz verməyib. Əgər indi Maida eləyə bilə bu təhərinin proyekti sona yetirinir. Siz hər şeyi sadə tutursunuz. Oyun qurtuldu. Bu tədqiqlər əməli dəyərləri yoxdur. Cəlahirdə qəbalət apbağın üçün bir həftə vaxt verib. Qəbaləsini almaq istəyir. Gəlin içəri. Sən hələ yatmamısın? Yuxum gəlmir. Bunu neynim? Hər halda mən belə olmasını istəmirdim. Salam, cənab doktor Sədrə vardılar? Yoxdular. Xəstəxanadadır? Yox, Behtaru şirkətinə zəng açdılar, o da sürəti ilə getdi ora. Sağ olun.
Salam, buyurun. Yorulmayasız. Cənab doktor Cəlayirlə iclasım vardır. Amma xanım doktor, bağışlayın. Sizin adınız mənə verilən siyahda yoxdur. Yəni nə? Onlarla zəruri işim vardır. Olmaz xanım doktor. Deyiblə içəriyə getməyin. Bir dəqiqə dözün. Bəla vəzim, işiniz var. Ne olub, yolu niyə bağlayıbsan? Yola sal geçsin daha. Yine indi, bir dəqiqə. Tərpəş, tez ol. Doğrudan o məsələ necə oldu? Yarar oldu, cavab verəm. Vaxtında. İndi mənim yolumu aç. Xanım İrənməniş, xanım İrənməniş. Bir dəqiqə dözün, xanım. Dözün. Dedim olmaz. Cənab Cəlayir vardılar. Bəli, amma indi mühüm bir iclası var. Doktor Sədri ilə? Bəli, doktor Sədra və başqa neçə nəfərlə. Ehtimalən xan doktor Tarəmi və... Doktor Kəmran və cənab Kaşifi. Bəs mənim olmağım da lazımdır. Qara xanım doktor. Buyurun, əyləşin xanım doktor İrənməniş. Ayaq üstə daha rahatım. Sizin bu davranışınızın mənası nədir, cənab Cəlayir? Hansı davranış? Bir gün ərzində burada hər şey dəyişilir. Qapıya tapşırmısınız məni içəriyə qoymasınlar. Məhkəmə iclası qrup məhkumiyyətimə səs veribsiz, amma mənə müdafiə etmək izini də verməmisiniz. Hansı müdafiə, xanım İrənməniş? Bu proyektinin aşkar və gizlin tədqiqləri hamısı öz əməkdaşlarınızın əlindədir. Onlar özləri araşdırıb, ixtisas nəzərlərini bildiriblər. Mən yalan danışmıram. Şirkətin mütəxəssislərin sizinlə düşmənçiliyi vardır. Öz əməkdaşlarınız necə? Öz əməkdaşlarınızdan soruşun. Xanım doktor Tarəmi, proyektin katibi olaraq siz buyurun. Düzün istəsəz, xanım doktor İrənməniş mənim dostum və əməkdaşımdır. Amma bizə aydın olan məsələ budur ki, xanım doktor vasitəsilə verilən tədqiqlər təkmil deyil və sonunda onun hədəfinə çatmaq qeyri-mümkündür. Amma... Cənab Cəlayir. Cənab doktor Kəmran buradadılar. Yadınızdan çıxmayıb ki, birinci gün siz onu bir mütəxəssis və elmi şəxsiyyət kimi hamımıza tanıtdırdınız. Onların nəzəri burada olanların nəzərinin fərqlidir. Mənim bütün tədqiqlərimi təsdiqləyir. Özləri dünən mənə dedilər. Cənab doktor Kəmran, onlar özünüz deyəsiz? Düzün axtarsanız, mən bu barədə nəzər vermək istəmirəm. Yəni, fikr eləmirəm bu məsələnin mənə dəxli ola. Eyni halda burada olan bütün dostlar mütəxəssisdirlər və nəzərləri tam elmidir, elə bu. Əgər izni versəz, mən bu iclasda əsla qalmaq istəmirəm. Bağışlayın. Elə bil, bizi qəflətən yaxalamaq istəyirdiniz, amma özünüz daha çox yaxalandınız. Həqiqətən təəssüflənirəm, xanım doktor. Cənab Kaşifi, sizdən də giləyim var, çünki xanım doktor İrənməniş olan ailəvi və qohumluq əlaqəzə görə şirkətin mənafəni pozdunuz və bizi bu çətinliyə saldınız. Həqiqətən şirkətin başqa müdürlərinə nə cavab verəcəyimi bilmirəm. Və burada cənab doktor Sədranın yanında da istəyirəm. Qəbalə məsələsini və bizim bu məsələ ilə bağlı olan əlaqəmizi tezliklə qurtaraq. Qətiyyən heç kimin intizarı yoxdur ki, biz xeyriyə bir müəssisə olaq. Baş üstə cənab doktor. Yaxşı. Əgər izni versəz, mən daha gedim. Başqa yerdə mühüm iclasım var. Doktor, sizin qəti nəzəriniz nədir? Cənab doktor Sədra, mən yalnız sizdən 2 aylıq bir fürsət istəyirəm. Söz verirəm, 60-cı gündə bir nümunə, tərkibi yeniləşmiş bir faktor 8-dən həmin tədqiqlər üzərindəki bunların baxımından elmi təməli yoxdur, sizə təhvil verəm. Yəni iddia? Elmi dünyası iddia götürməz, cavan xanım. Siz birinci iddianızla bahis olduz, bir böhranın qabağına gəlməsinə ki, hələ də həll olunmuyub. Mən cənab doktor Sədranı bura çağırdım ki, son cavabı onlardan eşidək. Xahiş edirəm, cənab doktor. Mənim nəzərim siz və mütəxəssis qrupunuzun nəzəridir. Yalnız xahiş edirəm, mümkünsə, təkmil məruzənin nazirliyə göndərmək üçün mənim ofisimə göndərəsiz. Başdı. İzninizlə. Cənab doktor Sədra, təmənna edirəm,
Bir dakika dayanın. İşittin ki ne dedim? İclasım var. Yani sizin iclasınız proyekt taleyinden mühimdür. Çok yaxşı. Çok kısadı. Baxın, benim tədqiqlərim həqiqətdə nöqsanlı deyil. Yalnız bir hadisə olmuşdur ki... Hər hadisə olsa da mühüm deyil. Daha heç etimad sizə və sözlərinizə yoxdur. Təmənna edirəm ustad. Mən sizə bir söz deməliyəm. Həqiqətən təəssüflə. Mənim əlimdən bir iş gəlmir. Canab doktor Saydra, mənim vəziyyətimi niyə başa düşmürsünüz? Siz niyə mənim və başqalarının vəziyyətini başa düşmürsünüz? Mən daha özümü sizin üçün oyuncaq etmək istəmirəm. Bugün mənim abrım etibarım ləkələndi. Mənim sözümü anlayırsınız? Buyurun. Bu nədir? Bu həmin tədqiqlərimin bir hissəsidir ki, deyirdilər nöqsandır. Öz yanınızdaydı. Bu işlərin mənası nədir? Siz belə vacib olan proyekti oyuncaq eləmisiniz? Yox, inanın, yox. Sizə açıqlaram. Təəssüflənirəm, xanım doktor. Mənim daha nə vaxtım var, nə də hösələm. Yarım saata qədər nazir ilə olan iclasa çatmalıyam. Lütfən çəkil kənara. Siz bu böyüklükdə proyektin aradan getməsinə izin verməməlisiniz. Xahiş edirəm, doktor Sədra. Doktor! Doktor İran Məniş. Bilirəm, haqlısınız mənim əlimdən əsəbləşəsiz. Bağışlayın, tələsirəm. Çox yaxşı, amma əvvəldə sözlərimi dinləyin sonra. Mən hələ də sözüm üstündə varam. Sizin tədqiqiniz fövqüladədir, amma təvəqqüyüz olmasın ki, mən bu sözü qəbul olunmayan iclaslarda deyim. Mən sizin yalnız həqiqəti deməyinizi gözləyirdim, cənab doktor Kamran. Mən Behdarunun vəziyyətini həqiqəti demək üçün münasib bilmədim. Niyyətiniz nədir? Mən niyyətimi dedim. Mənim nəzərimə belə gəlir ki, buranın şəraiti o qədər sizindən uyğun deyil. Nəysə, məndən narahat olmamağınıza ümid varam. Mənim əlimdən hər nə iş gəlsə, sevinərəm sizin üçün görəm. Sizin bu cənab vəkiliniz nə qədər əsəbidir? Haqlıdır. İşi mənim əlimdədir. Can verir xariciyə getməyə, amma proyekt nəticəyə çatmasına dək burada qalmalıdır. O, doktor İran Mənişin əqrabasıdır. Pəs məcburdur proyektin axırına kimi dayana. Təzir ki, bu əsəbi vəkil İran Mənişə gətirir, şirkətin xeyrinədir. Nəzərə gəlir, amillərini yaxşı seçmişsən. Sən ki bilirsən, bu proyekt mənə çox mühümdür. Çox. Sabah parka gedib oynayarıq. Sonra da oyuncaq mağazasına gedib istədiyin oyuncaqları alaram, yaxşı? Aferin. İndi biraz gül. Get Nazənin yanına. Yıxan sənay buz, az qalır ömrüm sənin, yaz qalır artıq qəmin, əlif suya dönərsən, gəlin içəri, çaya gedərsən, qoş. Yox, bura yaxşıdır. Evinizin həyəti özünüz kimin həmişə səfalıdır. Xanım doktordan nə xəbər, nə iş görür? Valla nə deyim? Bir problem yaranır? Yox, deyimi deyim. O şirkətlə işə hara çatıb. Mən o şirkətə arxayın deyilim. Düzün axtarsan, heç kimsəyə etimadım yoxdur. İstirdim, xahiş eləyəm. Bunu ona verəsiz. Bu nədir? Bağışladığı kəbinidir. Bir dəfə göndərdim, qaytardı. Dedim, ehtimal olaraq indi ona ehtiyacı ola. Əgər istəsəydi, o vaxt alardı. İndi mənim vasitə olmağım düz deyil. Əgər qərardı, bu iş olsun, o qalsın vaxtına. Hmm.
Neden narahatsın? Soheil yalnız elini görmeye gelmişti. Başka mesele yaranmayıp. Beli. Her şey kurtuldu ata. Tedgigatım, proyektim, her şey. Yani ne kurtuldu? Yani bu ki mene hatır haddinden çok ürek yandırmağıma göre. Hem şahsi etibarım aradan gitti. Hem yazık doktor Sedra'nın heysiyeti. Hem de tedgiklerimin ilmi değeri. Onlar bu bahaneyle her bir şeyi sorgu altına aparabilmezler. Bahane? Elə bil yadızdan çıxıb hansı şəraitdə Behdaru ilə müqavilə bağlamışdım. Onlar mənə arxain olmuşdular ata. Buna görə də azadlığım üçün qəbalə qoymuşdular. İndi bu etimad aradan gedib. Bilirəm ata. Siz məhəbbət üzündən bu işi gördünüz. Amma nəticədə nə oldu? Nəticədə hər şey xarab oldu ata. Daha bu fürsəti ələ gətirməyim mümkün deyil. Mən qızımın haqqında yaxşı iş görmədim. O tətqiqlərin bir hissəsi ki az idi, mən götürmüşdüm qəsdilə. Çünki istəmirdim illər qabaq öz başıma gələn bəla qızımın başına gəlsin. Bilirəm, zəmanə dəyişilib. Amma ilan sancan adam, ilanın ağqarasından qorxar. Mən qədim zamanlarda bitki dərmanların üzərində çalışardım. Bəs siz farmakolog idiniz? Bəli. Mən dərman bitkilərinin üzərində çox çalışmışdım. İşlərimin birində şərikim var idi. Amma birdən başa düşdüm ki, ey qafil adam, şərikim başqa adamlar ilə əlbir idi. Mən özümə gəlincə, hər şey qanun tərzi ilə əlimdən çıxatdılar. Onlar məndən alıb özləri istehsal etməyə görə, yox. Onlar əlimdən çıxatdılar ki, dayandırsınlar. Buna görə istəmirəm mənim başıma gələn bəla maidənin başına gəlsin. Amma bilmirdim bu işlə onu çətinliyə və böhrana salıram. Buyurun, sizin qulluğunuzda. Daha faydası yoxdur. Bu həmən mənim götürdüyümdir. Bir baxın. Baxdım. Necə ki sizə dedim, daha faydası yoxdur. Bu proyektin barəsində nazirlik qərar verir. Hətmən, indiyə qədər qərarını alıb. Yəni, hər bir şey qurtulub? Mümkündür. İstirdim deyəm, əgər proyekt dayandırılsa, gərək maidənin bütün təqdiqlərini ona qaytarasız. Siz nə fikirdəsiz, mən nə fikir deyəm. Hamı başa düşüb bu işlər xarici şirkətin dərmanının qiyməti çoxaltmaları üçün bir oyun idi. İndi də ki deyilə bu tədqiqin ilmi dəyəri yoxdur, siz deyirsiniz qaytarın. Mən deyirəm gərək qəbala fikrində olaq, deyə fikrində olaq. Bəs maidənin taleyi nə olacaq? Mən deyilə bunu deyirəm. Cəlail mənə deyib ki qəbaləni geri alın. Sən ki bu işi görməyəcəksən. Mən də bu işi görməsəm bir ayrı adamı göndərərlər. Yəni həbsxanaya qaytarsınlar? Yox. Biz gələ hər iş əlimizdən gəlsə görək. Bundan artıq hörmətinin pozulmasına izni vermərəm. İçəri gəlmirsən. Gecə saat 12-dir. Damaidəni məsələsi qoşurdumaqdadır. Əgər sabah qəbaləni istəsələr, bu həftə daha gedə bilərik. Ata bir şey istəmirsiniz, ala? Harəcə edirsən? Behdaru şirkətinə. İndi kişin yoxdur, nəyə gedirsən? Vəsaitlərimdən biraz orada qalıb, gedirəm onları gətirəm. Özündən müğayyət ol. Qorxuram onlar yenə də tapılarla başıma bir bəla gətirirlər.
Salam. Salam, yürünmeyesiz. Çok sağ olun. Bağışlayın, ben mesele istedim. Mesele değil, buyurun. Buyurun, hoş edin. Hanım İrəmməniş, sizin burada bir işiniz var. Yox, yalnız... Doktor Cəlayir otağında sizi gözləyir. Dedilər, sizinlə təcili bir işi var. Olsun, indi gedərəm. Buyurun. Salam. Salam. Salam aleyküm. Buyurun hanım doktor. Düzdür ki biz addımımızı qabağa atıb səhv ya düz bu proyektdə sərmayə qoyduq. Amma həqiqətən ağıl və məntiq bundan artıq risk etməyimizə izin vermir. Risk? Hansı risk? Siz ki bir şey əldən verməyəcəksiniz. Müqavilə üzrə bütün xərclər və mümkün olan bütün xəsarətlər sizə ödəniləcək. Bunlar hamısı düz. Amma nə faydası var bir proyektdə sərmayə qoymağımızın ki tədqiqatı təkmil deyil və məqlubiyyəti qət edir? Əhəmiyyətinə görə... Bu tamam milli bir proyektdir. Bir də çoxlu faydası var ki, ondan vaz keçmək olmaz. Yarımçılıq tədqiqatı ilə bu bir növ xəyallar kimi nəzərə gəlmir? Düşüncə bəlkə, amma xəyalat yox. Siz özünüz yaxşı bilirsiniz ki, kəşflər və ixtiraların çoxu xəyallar və düşüncələrin nəticəsidir. Hər halda əgər bu proyekt nəticəyə çatsa, siz onun imtiyazının sahibi olacaqsınız. Daxili və xarici bazarın sahibi. Dərman maddələrini ixrac edə bilərsiniz. Sizin nəzəriniz nədir? Doktor Sədranın dediyi bütün sözləri şardır. Mən hazıram, iş etibarımı bu sözümün üstündə verəm ki, bu proyekt bu tədqiq ilə nəticəyə çatmaz. Mənim nəzərimə də bu tədqiq bir yerə yetişməz. Çox gülməlidir. Bəs niyə işin davamını vurğulayırlar? Nə deyim? Sizin nəzəriniz nədir, doktor Kamran? Mən yalnız deyə bilərəm, həqiqət görən olmalıyıq.
Sizin şirkətiniz ticaret şirkətidir və ticaret işləri də xəyalatla uğur qazana bilməz. İqtisadi reallar və məntiqlə işlər qabağa gedər. Proyektin milli olması, valyuta qənaəti və beynəlxalq bazarı ələ keçirmək xəyalatını buraxın. Heç şübhəsiz həqiqət Almaniyada şirkətimizin əməkdaşlığının kəsilməsi və mənfəətli bir ticarəti əldən verməkdir. İndi tutuşdurub və seçmək olar. Siz mənim yerimdə olsaydınız, hansını seçərdiniz? Mən əsla sizin yerinizdə olmağı sevmirəm, doktor. Mənim nəzərimə, adamlar bəzən heyrətləndirici qərarlar seçərlər. Ki, əlbəttə çox da məntiqi olmaz. Məsələn, siz eləyə bilərsiniz, başqa bir fürsət bu alim qadına və əməkdaşlarına verəsiniz, cənab doktor Cəlayir. Çox yaxşı. Əlbəttə, belə bir heyrətləndirici qərarları yalnız İranlılar seçə bilərlər. Amma iki şərti var. Olsun, qəbuldur, doktor. Şərti dinləməmiş qəbul edirsiniz? Elə bir cənab doktor Sədra bugün gəliblər göz qərarları ilə hamımızı heyrətləndirsin. Birinci şərt. Əvvəl bu ki, proyektin müdiriyyəti xanım doktor Tarəmiyə verilsin. Xanım doktor İran mənişə yox. Vaxtı xanım İran məniş özləri vardılar. Xanım Tarəmi eləyə bilməz də proyektin müdiriyyətini qəbul etsin. Bu işin əhəmiyyətinə görədir. Proyektin müdiri xanım doktor Tarəmi, proyektin katibi doktor Ehcan və proyektin məsuliyyəti xanım doktor İran mənişin üzərinədir. Xanım doktor İran məniş, belə ki, bəllidir, cənab doktor Sədra bu proyekt üçün xüsusi hesab açıb. Haqlıdır. Proyekt mühümdür. Buna görə çalışın, bu etimadsızlıq aradan geçsin. Siz eləyə bilərsiniz əməkdaşlarınızla birlikdə bu fikirlə ki, tədqiqləriniz təkmildir, əməliyyətə başlayasınız. Əməliyyat, yəni gedək laboratoriyaya? Dəqiqən. Doktor İran məniş, sizin proyektin nəticəsi verməsi üçün 2 aya ehtiyacınız var, düzdür? Bəli. Yaxşı. Bu da fürsət. Siz və əməkdaşlarınız elə bu gündən fəaliyyətinizi başlaya bilərsiniz. Mən çox minnətdaram. Mən üz istəyirəm. Bundan belə ki, bu proyektin müdürü seçildim. Amma həqiqətən bu proyektin davam etməyinə maraqlanmıram. Çünki hələ də deyirəm, bu təkmilləşməmiş tədqiqlərlə nəticəyə çata bilmərik. Niyə bu əbəs işə davam etməyimizə təkid edirsiniz? Siz tam haqlısınız, xanım doktor Tarəmi. Amma ehtimal olaraq cənab doktor Sədra bu proyekt haqqında bizim bilmədiyimiz məsələləri bilir. Çox yaxşı. Vəziyyət aydınlaşdı. İndi sizin cənab doktor Sədra, xanım doktor İran məniş və cənab Kaşif ilə təhlükdə danışam. Doktor Kamrandan da xahiş edirəm bizimlə olsun. İzninizlə. İzninizlə. Amma ikinci şərt. İkinci şərtim budur ki, xanım doktor İran məniş nazirlikdən əlavə işinin davamı üçün şəxsən mənə təzminat sənədi versin. Fikr eləmirəm belə bir sənədə ehtiyac ola, doktor. Cənab doktor, sizə olan bütün hörmətimlə təkid edirəm bu iş olsun. İzni verin, özüm açıqlayım. Mən açıq danışıram. Hər hadisənin baş verməsi mümkündür. Məsələn, mümkündür, xanım doktor İran məniş bir iş görsün ki, bu proyekt hədəfə çatmasına yaxın məğlubiyyətə hesab olunsun və həmişəlik üçün dosyası bağlansın. Onda həmin proyekt birdən-birə başqa bir şirkətdən baş çıxarsın. Axı, mən niyə gərək belə bir iş görəm? Xanım doktor İran məniş, alış-veriş dünyası rəhmsizdir və doludur qəribə hadisələrlə. İndi problemi var mən öz şirkətimin mənafiyini qorumaq fikrində olam? Bilmirəm nə deyim. Yalnız bunu deyə bilərəm ki, mənim bir şeyim yoxdur ki, şirkətə təzminat üçün verəm. Niyə varızdır? Fikr eləyirəm, xanım doktor İran məniş eləyə bilər, atasının evinin sənədini icra təzminatı üçün Behdaru şirkətinə versinlər. O kifayət eləməz. Atamın evi atamındır.
Heç dəlili yoxdur onu şəxsi və peşə işlərimə qarışdıram, canab kaşifi. Bir də o evin sənədi bankın ixtiyarındadır. Düzdür. Amma bankın qalan hesabını ödəməklə sənədi azad edə bilər. Siz razısınız, xanım doktor İran mənim? Fikr eləmirəm problem ola. İstəyirəm, öz dilindən eşidəm. Bu birinci addımdır ki, xanım doktor qərarı alınan işdən arxayın olmaq üçün götürür. Razıyam. Məni bu işimə görə bağışlayın. Amma indi keçmişdən daha çox bu proyektin nəticəyə çatmasına ümid edirəm. Xanım doktor İran mənim. İndidən işinizə başlaya bilərsiniz. Bu iclas programı sizin qulluğunuzda. Bəli. Bir bax, mən kifayət qədər işimdən arxayınam. Niyə atamın evi barədə danışdın? Sənin xeyrinə danışdım. Çıxılmazdan nicat tapmaq istəyirəm. Yox, sən dəqiqən öz xeyrinə danışdın. Fikr eləmə bilmədim. Səhv edirsən. Yox, səhv eləmirəm. Əgər qəbul elədim, yalnız doktor Sədraya görə idi. Bunu beyninə sox. Siz indi görəcəksiniz. Salam canab doktor. Siz gelin qapını açın. Buyurun xanım. Bura tamam sizin ixtiyarınızdadır. Burada gördüyünüz bütün imkanlar dünyanın son texnologiya nailiyyətləri ilə uyğundur. Buyurun. Canab Şəbab və doktor Bəhramı sizə yol göstərərlər. Yaxşı. Gününüz xeyrə qalsın. Minnətdaram. Buyurun. Xahiş edirəm. Buyurun. Buyurun. Bağışlayın. Alo. Salam canım doktor Peyman. Alo. Alo. Bəli. Çox təchizatlı yerdir. Əslən ayrı yerlərlə müqayisə etməli deyil. Görürsən, doktor? Üzdə hər şey fəaliyyət üçün hazırdır. Bəli. Çox sevinirəm ki, baş verən bütün hadisələrlə baxmayaraq hamınız işləməyə qəbul etdiniz. Arxayınam ki, müvəffəq olarıq. Doktor Tarami bu proyektdə işləməkdən müxalif deyildi. Bilirəm. Xan doktor mənim əlimdən narahat olub, amma həqiqətdə mən günahkar deyildim. Bir vəziyyət idir ki, kimsəyə açıqlaya bilmədim. İndi də ürəyim istəyir, hər bir məsələ unudulsun. Mən eləyə bilmərəm. Çünki bizə düz danışmamağı var anladım. Amma görürsən ki, burdayam. Səndən birlikdə. Sənə görə deyil. Bəlkə böyük işə görədir ki, istəyirik görək. Doktor İran mənəş, fürsət olmadı proyektinizin fəaliyyətinin başlanması üçün sizə təbrik deyim. Həqiqətən sevinirəm. Minnətdaram. Gələcəkdə çox çətin işiniz var. Yarımçılıq bir tədqiqlə işləmək çox çətindir. Arxayınsız işləyə bilərsiniz? Bəli, tamam arxayınım. Sizin bu arxayınlığınız adamı həm sevindirir, həm nigaran. Nigaran niyə? Niyyətiniz nədir? Niyyətim tədqiqlərinizin yox olan hissəsidir. Baxın, xanım doktor, mən o itən hissə barəsində çox düşündüm. Və hansı nəticəyə çatdınız? Əgər sizin təliqləriniz doktor Cəlayirin adamları vasitəsilə yox olmasa, həqiqətən kimi inşə ola bilər? Məgər bu ki nə? Məgər bu ki, özüm götürmüş olum? Üzr istəyirəm, xanım doktor. Mənim çox əcib qərib fikirlər başıma gələ və tam təəssüflə, sürətlə onları dilimə gətirirəm. Gününüz xeyrə qalsın. Thank you.
bağışlayın. Bəli. Yorulmayasız. Çox sağ olun. Deyirəm, yük maşını ilə gələn kişi kimdir? Adı Əzimdir, Ağa Əzim. Ağa Əzim. Burada işləyir? Burada hamı işləyir, kimsə işsiz deyil. Bilirəm. İşi nədir? Təqribən şirkətdə hər iş görür, hər iş əlindən gəlir. Verdiyiniz məlumata görə sağ olun. Xahiş edirəm. Salam ağa Salehi. Salam xanım doktor. Allah şükür problemimiz həll oldu. Həll olar inşallah. Bağışlayın, sizdən bir sualım var. Buyurun. O iki nəfər ki yaralını xəstəxanaya aparmağa köməklik elədilər, onların biri mənim əleyhimə şahadət verdi, adı Nadir Rəhman idi. O ki heç. O birisini siz tanıyırdınız? Yox, tanımırdım. Elə bir o ağa Nadiri də tanımırdı. Bilmirəm kim idi. Mənə görə sözünüz yox xanım doktor. Yox, sağ olun. Allah amanında. Sən anlaya bilmirəm niyə bu qədər israr edirsən kaşifi. Sən bu ezamiyyətə gedəcəksən. O müəssisədə beynəmlər hüquq dövrəsi hər üç aydan bir keçirilir. İndi dövrün başlanması üçün bir iki həftə qalır. Əgər bu dövrədə çata bilməsən, üç ay sonra gedərsən. Üç ay sonra ki olmaz. Bu şirkətin hüquqi problemi həll olunmalıdır ya yox? Yenə məsələ nədir? İran məniş kişini görür. Müvaffəq olsa ki, çox yaxşı. Əgər olmasa da bütün xərcləri nazirlik ödəyər. Mən var yoxumu satdım. Mən bu səfər üçün proqram hazırlamışam. Mənim problemim var. Təzminat məsələsi. Doktor İran mənişin ki, yadını... Yox, onun ki bir işi yoxdur. Bəs nə gözlürsən? O istəyə ötübür mənə. Kaşifi, mən xətrini istəyirəm. Amma hələ məsələlərimiz həll olmayıb. Hələ işimiz var. No. Üçüncü başındadır. Bəli, ağa. Mən bir işçiyəm, Mina. Məgər öz əlimdədir deyim, gəlmirəm. Desəm gəlmirəm, deyərlə get sağlıqla. Yaxşı, daha söz qalmayıb. Mənlə Nazənin gedirik, sən də sonra gəl. Mənim həyatım burada tələf olur. Eləyə bilmərəm, səbr eləyəm ki, sən işçisən. Salam, gül qızım. Salam, ana. Mənə nə alıbsan? Rayan. Təyyarə bileti. Birlikdə səfərə gedəcəyik. Yəni, sən Mehdisiz həyat yoldaşının izni olmadan gedirsən? Üç bilet almışam. Bizimlə gəlsə, birlikdə gedərik. Gəlməsə, sonra özü gələr. O da razıdır. Yox, mən öz işimi görərəm. Mehdi də nə istəsə görər. Alo, Mehdi. Thank you.
Mehdi sen sen. Olsun indi gelir. Nazenin gel gidek. Hara? Kapıda biri seninle işi var. Gel gidek. Dededen kimdi? Git kapı ağzını ezdim, özün bilersin. Nazanin, Nazanin hardasan? Ata Nazanin hani? Meğer gelmedi içeri. Kim gelmedi içeri? Mehdi. Meğer Mehdi geldi. He, kapını çaldı. Nazanin gitti kapı ağzına. Nazanin, azizim oradasan? Nazanin.